Taxıl sahələrinin 84,1%-ində biçin başa çatıb. 1.009.139 hektar taxıl sahəsinin indiyə qədər 853.866 hektarı biçilib. Ölkə üzrə 2.715.634 ton taxıl yığılıb. Orta məhsuldarlıq hər hektara 31,8 sentner təşkil edir. Ağdam, Bərdə, İmişli, Masallı, Saatlı, Sabirabad, Salyan, Yevlax, Zərdab, Göyçay, Neftçala və Ağcabədidə taxıl biçini başa çatıb. Ağdam rayon statistika idarəsinə verilən məlumata görə 14.443 hektar taxıl sahəsindən 47.760 tonu buğda, 7.870 tonu arpa olmaqla 55.530 ton məhsul toplanıb. Hər hektarın məhsuldarlığı orta hesabla 38,4 sentner, o cümlədən buğda zəmlərindən 39 sentner, arpa sahələrindən isə 35,5 sentner olub. Ötən illərlə müqayisədə hər hektarın məhsuldarlığı 1,3 sentner artıb. Hazırda biçilmiş taxıl sahələri şumlanır. Göyçayda da taxıl biçini başa çatdırılıb. Zəmlərdən 47.989 ton məhsul yığılıb ki, bu da ötən ildəkindən 241,8 ton çoxdur. Rayon Dövlət Aqrar İnkişaf Mərkəzindən bildirilib ki, bu il 8.740 hektarı buğda, 6.851 hektarı isə arpa olmaqla 15.591 hektar sahənin taxılı biçilib. Biçin kampaniyasında 4-dən çox kombayn istifadə edilib. Hər hektardan orta məhsuldarlıq 30,8 sentner olub. Məhsuldarlıq keçən ildəkinə görə 1,8 sentner artıb. Rayonun bəzi ərazilərində, o cümlədən Qaraməryan, Bığır, Şəkər, Yeniarx kəndlərində məhsuldarlıq daha yüksək olub. Astarada isə taxıl biçini davam edir. Bu il rayonda 139 hektarda buğda, 44 hektarda arpa əkilib. İndiyədək buğda sahələrinin 131 hektarı, arpa zəmlərinin 43 hektarı biçilib. Taxıl sahələrindən 281 ton buğda, 81 ton arpa yığılıb. Buğda sahələrində hər hektardan götürülən məhsuldarlıq 21,5 sentner təşkil edib. Rayonun Kakalos, Pensər, Təngərüt kəndlərində və Kicəbə qəsəbəsində taxıl yığımı kampaniyası başa çatdırılıb. Hazırda Şahağac, Şiyəkərə, Şüvi kəndlərində biçin davam etdirilir. Rayonun dağ kəndlərində isə taxıl yığımına bir neçə gündən sonra başlanılacaq. Günay Bünyadzadə, Əntiqə Fərəcova, Xəbərlər. Ambar zərərvericilərinə qarşı mübarizə. Belə zərərvericilərin sayı 400 növdən artıqdır və kifayət qədər böyük həcmdə ərzaqlıq taxıl məhsulunu məhv etmək iqtidarındadır. Ölkəmizdə də belə zərərvericilərə qarşı mübarizə tədbirləri həyata keçirilir. Onlar Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin Fumigasiya Mərkəzinin əməkdaşlarıdır. Höfsanda yerləşən Bakı Taxıl Terminalının ərazisində ambar zərərvericilərinə qarşı mübarizə tədbirləri həyata keçirilirlər. Belə tədbirlər mütəmadi qaydada Kənd Təsərrüfatı Nazirliyi və Qida Təhlükəsizliyi Agentliyi tərəfindən birgə təşkil olunur. Fiziki və hüquq şəxsləri sifarişi əsasında ambar saxlanma yerlərində, eləcə də istehsal tədarük bazalarında fumigasiya tədbirləri geniş şəkildə davam elətdirilir. Fumigasiya tədbirlərinin məqsədi digər pestisidlərlə zərərsizləşdirilməsi mümkün olmayan sahələrdə fumigantların işlədilməsinin daha effektli olmasıdır. Fumigasiya tədbirləri ümumiyyətlə vacib fitosanitar tədbirlərdən sayılır. Ambar zərərvericilərinə qarşı mübarizə tədbirləri aparılmadığı təqdirdə zərərvericilərlə sirayətlənmiş ambarlarda saxlanılan məhsulun çəkisi və toxumların cücərmə faizi azalır, keyfiyyəti aşağı düşür, məhsul müxtəlif mikroflora ilə çirklənir. Zədələnmiş məhsulda çift göbələkləri məskunlaşır. Bu tip göbələklər zərərli kanserogen maddələr ifraz edir. Belə məhsulları nə qida, nə yem, nə də toxum kimi istifadə etmək olur. Mütəxəssislərin qənaətinə əsasən, hazırda dünyada 400 növdən artıq ambar zərərvericisi mövcuddur. Həmin ambar zərərvericiləri dünya üzrə hər il 65 milyon tondan artıq ərzaq budasına zərər verir. Bu qədər məhsulla isə Afrika qitəsinin sakinlərini qidalandırmaq olar. Dünyanın bir sıra ölkələrində yayılmış karantin və xüsusi təhlükəli orqanizmlərin Respublika ərazisində daxil olmasının qarşısını almaq və ambarlarda bu zərərli orqanizmlərin məhv edilməsini təmin etmək məqsədi ilə karantin nəzarətində olan obyektlərdə zərərsizləşdirmə tədbirlərinin təlimata uyğun həyata keçirilməsi zəruridir. Əli Rzayev, Fərəc Babayev, Tural Məmmədov, Xəbərlər.
Ölkəmizdə çəltik daha çox cənub bölgəsində əkilir. Lənkəranda ölkəmizin düyüyə olan tələbatını yerli istehsal hesabına ödəmək üçün 75 hektar sahədə toxumluq çəltik əkininə başlanılıb. Bu isə gələcəkdə 1500 hektar sahədə yüksək keyfiyyətli çəltik əkini aparmağa imkan verəcək. Bir tərəfdə çəltik əkilir, bir tərəfdə isə torpaq əkini hazırlanır. 6 il ərzində ölkəmizdə çəltik əkini sahələrinin 10 min hektara, istehsalın həcminin 40 min tona çatdırılması nəzərdə tutulub. Bunun üçün isə məhsuldar toxum növlərinə ehtiyac var. Azərbaycan Çəltik İstehsalçıları və İxracatçıları Assosiasiyası bu tələbləri əsas götürərək Lənkəranda toxumçuluq təsərrüfatı yaradıb. Hazırda rayonun Siyavar kəndi ərazisində ştil üsulu ilə toxumluq çəltik əkini aparılır. Azərbaycanda çəltikçiliyin inkişaf etdirilməsi məqsədi ilə 75 hektar ərazidə toxumluq çəltik əkilir. Bu da ümumilikdə gələcəkdə 1500 hektar ərazidə çəltikçiliyin inkişaf etdirilməsinə imkan verəcək. Fermerlər deyir ki, bu üsul xeyli səmərəlidir. Üstəlik, əgər əvvəllər əkində xarici sortlardan istifadə edilirdisə, indi yerli sortlara daha çox üstünlük verilir. Qabaqlar hər hektara 180-200 kilo çəltik çapan sulu ilə əkirdik. Hal-hazırda deməli hektara 80 kilo toxum səpmişik. Bu bizim üçün çox iqtisadi cəhətcən çox bizi irəli verə biləcək, sərfəlidir. Ona görə də biz bu usula keçmişik. İnşallah hər hektardan biz nəzərdə tutmuşuq 3 ton 200 məhsul götürək. Bu işə əcnəbi mütəxəssis də cəlb olunub. Onun sözlərinə görə, əkin aparılmazdan əvvəl ilk mərhələdə torpağın tərkibini öyrənmək üçün aqrokimyəvi analiz aparılıb və əsas qida maddələrinə gübrələrin normalarına olan tələbatı müəyyən edilib. Daha sonra torpaq əkinə hazırlanıb. Əsas məqsəd isə super elit toxumu əldə edərək fermerlərin ixtiyarına verib az əkin sahəsində yüksək məhsuldarlığa nail olmaqdır. Bunun üçün bir neçə il vaxt tələb olunur. Bu 75 hektarda birinci il biz eləyə bilək, ana toxumu əldə eləyək. Amma biz ana toxumundan əlavə birinci ana toxumu deyil, sonra keçək növbəti il elit toxumuna və üçüncü il keçək super elit toxumuna. Yəni biz 3 il ən aşağısı bizə vaxt lazımdır ki, biz eləyə bilək, o super elit toxumu əldə eləyək. Biz çalışmışıq o toxumlardan ki, Azərbaycanın özündə əkilən toxumlardan istifadə eləyək və onları qorub saxlayaq və onları təmizləşdirək. Sortlar itməsin. Əkin işləri başa çatdırıldıqdan sonra sahədə aqrotexniki qulluq işlərinə başlanılacaq. Ehtiyac olduğu qədər mərhələlərlə gübrələr veriləcək, alaq otlarına qarşı mübarizə məqsədi ilə herbisidlər səpiləcək. Bundan başqa, ta biçmə 15-20 gün qalmışa qədər sahə daimə su ilə təmin olunacaq. Artıq 75 hektar sahənin 70 hektarında əkin yekunlaşıb, yerdə qalan 5 hektar sahədə işlər bir neçə günə başa çatdırılacaq. Əldə edilən keyfiyyətli toxum bu sahə ilə məşğul olan fermerlərə veriləcək. Pərvanə Nəhmətqızı, Rövşən Məmmədov, Əntiqə Fərəcova, xəbərlər.